Salam, sizləri unudulmuş Tarix Assur kanalında xoş gördük. Dilimizdə elçi sözü var. Elçi sözü rəsul sözünün sinonimidir. Daha doğrusu, türk dilində olan versiyası ifadə olunur. Elçi. Gəlin dilimizə baxaq. Dəmir çi, gəmi çi. Çi burada isim düzəldən şəkilçidir. Yəni biz dəmirdən dəmirçi sözünü düzəldirik. Dolayısıyla dəmirçidən çini götürəndə onun əsas mənası olan dəmiri tapırıq. Gəmiçidən çini götürərək onun əsas mənası olan gəmini tapırıq. Elə isə elçi sözündən çini götürdükdə, peyğəmbər mənası verən elçidən çini götürdükdə el nəyi ifadə etməlidir? Allahı ifadə etməli deyilmi? Türk dilində el sözü yüksəklik mənasını ifadə etmişdi. Elle kökündən formalaşmış sözdür. El sözü yüksəkliyi, le sözü isə onun əksini bildirir. Biz le kökünə baxası olsaq, burada lay mənasında sözün olduğunu görürük. Hansı ki aşağını, uzanmağı bildirir. İngilis dilində lay, rus dilində lejat sözünün uzanmaq mənasını ifadə etdiyini görürük. Lakin biz türk dilinə baxası olsaq, türk dilində lay mənasında birbaşa uzanmaq mənasını ifadə edən sözün olmadığını görürük. Elədirmi? Yox. Bəlkə biz lay-lay sözünə baxaq. Min illərdir anaların uşaqlarına oxuduğu lay-lay sözünün mənası görən nədir, sizcə nədir? Lay-lay uşağına uzanım demək deyilmişmi? Lay-lay dedim yatasan, kızıl güle batasan. Bizim analarımız uşaqlarına lay-lay deyib. Lay-lay dedim ki yatasan. Lakin bizi yatızdıraraq lay sözünü əlimizdən almağa çalışıblar. Niyə? Çünki o ingilis və rus dilində yatmaq mənasını, uzanmaq mənasını ifadə edir. Yəni dolayısıyla uzanmaq mənasını aşağını ifadə edən lay sözünün ziddi olan el sözü yüksəkliyi bildirir. Və sxemdən də gördüyümüz kimi ön türk dilində elle kökü var. El sözü yüksəkliyi bildirir, le kökü isə aşağını bildirir. Və biz tarixə baxdıqda görürük ki, İsa peyğəmbər Allaha, Tanrıya el və el deyir. Və biz həmçinin Tövratda Allahın adının el kimi də keçdiyini görürük. Bu, əslində elle kökü ilə bağlıdır. Və həmçinin ali sözü də məhz həmin elle kökü ilə bağlıdır. El sözünün, Tanrı sözünün sinonimi kimi işlənməsi, hər şeyin üstündə olan bir varlıq mənasını ifadə etmə fikrindən irəli gəlmişdi. Və biz əvvəlki bölümlərdə qeyd etmişik ki, Tanrı sözünün sinonimi öntürk dilində ök olmuşdur. El ök, yəni ökün üstünlük sifəti, ölök. Lakin Hami Samilər ki səsini hılaşdıraraq ona illah demişdi. İllah. Və illah sözünün biz təhlilinə baxanda el sözündə saati samitin sağına keçən kökündən biz ləkə sözünü görürük. Yəni, illahın, paçlığın, Allahın üst səviyyəsinin ziddi kimi formalaşmışdı əslində ləkə sözü. Və biz illah sözündəki el-ök sözünün tərs kombinasiyasına baxdıqda ağıl sözünün formalaşdığını görürük. Günümüzdə türk dilində çox işlənən ağıl sözü var. Dilçilər iddia edir ki, ağıl sözü ərəb dilində dəvənin dizinin bağlanması söz kökündən əqail sözündən formalaşıb. Bu belədir mi? Görən ağıl sözü bizim dilimizə ərəb dilindən mi gəlib? Ağıl və şuur ilə bağlı olan əql sözü Quranda 49 dəfə istifadə olunub. Biz ərəb dilinə baxanda görürük ki, əql sözündən ağıl və aqil kimi sözlər formalaşıb. Dilçilər hesab edir ki, əql sözü ərəb dilində əqail sözündən formalaşıb dəvənin dizinin bağı deməkdir. Çünki ərəblər dəvənin uzağa getməməsi üçün onların iki ayağını bir-birinə yaxın bir iplə bağlayırdı. Bu ipə əqail deyilmişdi. Və dilçilər də düşünür ki, əql sözü məhz
həmin əqaid sözündən formalaşıb. Və bu səbəbdən də dilçilər belə düşünür ki, dəvənin ayaq bağı mənasına görə məhdudiyyət mənası da daşımış və zamanla insanların özlərinə qoyduğu hər hansısa məhdudiyyət onları müəyyən fəlakətlərdən qurtarmış və nəticədə də bu ağıl mənası çalarları daşımışdır. Biz artıq əvvəlki bölümlərdə də qeyd etdiyimiz kimi dünya dilləri və ön türk dili iki səsli sözlərdən formalaşmışdır. Daha sonra həmin iki səsli sözlərin müxtəlif kombinasiyada yeni sözlər yaratmışdır və qövümlər biri-birindən ayrıldıqdan sonra ortaq olan lüğət bazası fərqli məna çalarları daşıyan sözlərə çevrilmiş və bu formada da sümükləşmişdir. Və biz ön türk dilinə baxası olsaq, burada görürük ki, günümüzdə suyun axmasını ifadə edən ax sözü ilə öz sözünün birləşməsindən göl sözü formalaşır. Həmçinin qalmaq sözü formalaşır. Və eyni zamanda, eyni kökdə xal sözünün formalaşdığını görürük. Həmçinin kilit sözünün kökündəki qılı hissəsi də məhz həmin kök ilə bağlıdır. Eyni zamanda biz türk dilinə baxanda xalxal sözünün olduğunu görürük. Və həmçinin axır sözünün olduğunu görürük. Hansı ki, axır sözü ilə xalxal sözü heyvanların saxlandığı yerdir. Və həmçinin ingilis dilində bağlamaq mənasını ifadə edən close sözü də məhz göl, xal, axır söz kökündən başqası deyil. Yəni, dolayısıyla ərəblərin dəvənin dizinə bağladığı ip mənasında istifadə etdiyi əqaid sözü həmin xal sözündən, qal sözündən və axır sözündən başqası deyil. Dolayısıyla bugün ərəb dilində ağıl və əql kimi işlənən söz kökü ilə bağlanmaq mənasını ifadə edən əqaid söz kökləri tam fərqli köklərdən formalaşmışdır. Əql sözü el və ök sözlərinin kökü ilə bağlıdır. Artıq qeyd etdiyimiz kimi, el sözü türk dilində yüksəklik mənası vermişdi, ök sözü isə tanrı sözünün sinonimlərindən biri olmuşdu. Və dolayısıyla elək sözü ökün yüksəklik, ən üst sifətini bildirirdi. Və el və ök sözünün tərs kombinasiyası isə ön türk dilində ökel kimi deyilmişdir, lakin o, digər dillərə ökel, okel, akel kimi keçmişdir. Və burada gördüyümüz k və l samit səsləri ərəb dilində əql sözünün kökünə çevrilmiş və nəticədə buradan ağıl və aqıl sözləri formalaşmışdır. Ağıl, əql sözü illah sözünün tərs kombinasiyasından başqa bir şey deyil. Hansı ki, Quranda 49 dəfə İnsanların əqlindən istifadə etməsinin tələb olunduğunu görürük. Və biz həmçinin qeyd etməliyik ki, əql və ağıl mənasını ifadə edən ökül, akil kökündən kəlmə sözü formalaşmışdır. Dolayısıyla kəlmə və kəlam sözləri də məhz illah sözünün tərs kombinasiyası ilə bağlıdır. Biz dilimizdə kilsə sözünün olduğunu bilirik, lakin kilsə sözünün türk dilində nəyi ifadə etdiyini bilmirik. Əslində, dilimizdə olan kilsə sözü də kəlam, kəlmə söz kökü ilə eyni kökdən formalaşıb çağırış mənasını vermişdir. Və təsadüfü deyil ki, ingilis dilində çağırmaq mənasını ifadə edən söz call kimi ifadə olunur. Həmin call sözündə kinin cılaşması ilə call sözü bizim dilimizdə çal mənasında hələ də qalmaqdadır. Çal çağır, zəngin çalınması, hər hansısa müsiqi alətini çalmaq əslində həmin kəl, kol, kəlmə söz kökü ilə bağlıdır. Necə olub ki, kilsə sözünün kökü olan kol, kəlmə sözü həmçinin daha sonra bizim dilimizdə kinin cılaşması ilə çalmaq mənasını ifadə etmişdir. Çünki ön türklər tarını sazla, sözlə vəsf etdiyindən həmin kəlmə həmçinin çalmaq mənasını ifadə etməyə başlamışdır. Və günümüzdə çalmaq yalnız hansısa alətin çalınması mənasında qalmışdır. Hind-Avropa dilində və Yunan dilində elm mənasını, söz mənasını ifadə edən logos sözü isə illah söz kökündə olan kök ilə bağlıdır. İllah onun samitləri olan lq və həmin lıqıdan formalaşan logo sözü. Və biz beləliklə illah sözü və
ve onun ters kombinasyası olan ökül akıl sözünün bu söz kökünün müxtəlif coğrafyalarda, müxtəlif dillərdə əslində yenə də eyni məna çalarları daşıdığını gördük. Bunun üzərinə dini kitablarda da deyildiyi kimi, bəlkə bunları gördükdən sonra bir düşünək, ağıl edək, əqil edək. İndi türk dilində yaranan illa sözü və onun tərs kombinasiyası kimi ağıl sözünün olduğunu görürük. Bu bir təsadüfdürmü? Cavabı sizin öz öhdənizə bıraxıram. Lakin bizim dilimizdə yüksəkli mənası verən el sözü və Tanrı sözünün sinonim olan ök sözünün birləşərək illa sözünü formalaşdırdığını və onun tərs kombinasiyada ağıl sözünü formalaşdırdığını görürük. Və illa sözündə el sözündən enin lını sağa keçən kökündən el sözünün ziddi kimi ləkə sözünün formalaşdığını görürük. Və bu arada xatırladım ki, Attila'nın böyük oğlunun adı Alek və ya İlak olaraq qeyd olunmuşdur. Türk gələnəyində Tanrının sifətlərinin evlada ad kimi verilməsi adəti var. Məsəl üçün, biz Samət, Abdul, Rəhman adlarını, Tanrının, Allahın sifəti olan adların öz uşaqlarımıza ad kimi verildiyini görürük. Və illah sözünün biz Türk fonetikası ilə olan İlak Alek kökünün Attila'nın oğlunun adında olduğunu görürük. Bütün bunlar bir təsadüfdürmü? Mən Rəşad Tahiroğlu, unudulmuş tarixinizi ilə sizinlə. Görüşmək ümidi ilə.